son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Hazırda koşullarımız bütün istiqamətlerde əməliyyat şəraitinə tam olarak nəzarət edir. Ordumuzun döyüş ruhu yüksək səviyyədədir. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytenant Anar Eyvazov bildirib. Ali Başkomandanımızın bütün döyüş tapşırıqları icra edilir, qələbə bizimdir. Bugün səhər Azərbaycan Silahlı Qüvvələri demək olar ki, bütün cəhbə xətti boyunca hücum hərəkətlərini davam etdirdi. Döyüşlərin intensivliyi çox da böyük deyil, lakin Azərbaycan tərəfi aktiv şəkildə hücum edir. Yeni Sabah xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artur Novansyan bu barədə erməni mediasına məlumat verib. Nazirlik əməkdaşı daha sonra bildirib ki, xüsusilə mərkəzi istiqamətdə mövqeylərini yaxınlaşdıran Azərbaycan tərəfi erməni mövqeylərinə çox sayda top və raket atıb. Eyni zamanda Xocavənd şəhərini də atəşə tutulub. Ermənistan ərazisinin atəşə tutulması tamamilə yalandır və düşmənin növbəti təxribatıdır. Yeni Sabah xəbər verir ki, bununla bağlı Azərbaycanın Müdafiə Nazirliyi açıqlama yayıb. Açıqlamada deyilir, Azərbaycanın Qubadlı rayonu ərazisindən güya Ermənistanın Qafan şəhəri yaxınlığındakı David Bek kəndinin atəşə tutulması nəticəsində yaralıların və xeyli sayda dağıntıların olması ilə bağlı Ermənistan tərəfinin yaydığı xəbər yalandır və növbəti təxribatdır. Ermənistan-Azərbaycan dövlət sərhəddinin Qubadlı sahəsində rayonun 4-5 kilometrliyində Azərbaycan ərazisindən artilleriya qurğularının atəş nöqtələrini yerləşdirən düşmən Qubadlı rayonunun işğaldan azad olunmuş kəndlərini və Azərbaycan ordusunun bölmələrini gün ərzində intensiv atəşə tutub. Yalnız sərhədlərimizin çərçivəsində tərəfimizdən düşmənin həmin atəş nöqtələri qarşılıq adektiv tədbirli görülüb. Bir daha bildirilir ki, Azərbaycan-Ermənistan ərazisində heç bir hərbi məqsədi yoxdur. Azərbaycan ordusu Dünya Birliyi tərəfindən tanınan ölkəmizin sərhədləri çərçivəsində Azərbaycanın ərazi bütövlüyünü bərpa edir. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmaatçının Beynəlxalq Əlaqələr Şöbəsinin müdürü Aybəniz İsmailova işğaldan azad edilən Zəngilanın Mincivan kəndindən fotolar paylaşıb. Axaraz xəbər verir ki, o 27 il sonra babası həkim Kərəm Məmmədovun evinin hələ də yerində olduğunu yazıb. Doğulduğum və uşaqlığımın keçdiyi ev dünyaya təqdim etmək istəyirəm. 27 il sonra hələ də salamatdır. Babam Kərəm Məmmədovun bir növrəsinə qoyduğu hər divar erməni işğalından qurtuldu. Ermənistan hərbi hava qüvvələrinin silahlanmasında döyüşə yararlı cəmi 6 təyyarəsi qalıb. Yeni Sabah bildirir ki, Azəri Defensinin məlumatına görə sentyabrın 27-sindən davam edən hərbi əməliyyatlar zamanı Azərbaycanın hava hücumundan müdafiə qoşunları tərəfindən Ermənistanın hərbi hava qüvvələrinin 5 ədəd Su-25 döyüş təyyarəsi Cəbrail və Qubadlı rayonları istiqamətində vurulub. Döyüş əməliyyatlarının başlandığı günlərdən isə Ermənistan ərazisində təlim uçuşu keçirən daha bir ədəd Su-25 təyyarəsi qəzaya uğrayıb. Azərdefensi saytının müxtəlif qaynaqlardan əldə etdiyi məlumatlar əsasında apardığı araşdırmalara görə Ermənistan hərbi hava qüvvələrinin mövcud Su-25 təyyarələrinin 2003-2004-cü illərdə əldə edib. BMT Adi Silahlar Registrindəki məlumatlara görə həmin dövrdə Slovakiya Ermənistana 10 ədəd Su-25K döyüş təyyarəsi ixraz edib. Döyüşlərdən əvvəl bu təyyarələrdən ikisi qəzaya uğramış və Ermənistanın silahlanmasında cəmi 8 ədəd Su-25 təyyarəsi qalmışdı. Sarı ilin avqust ayında Moskvada keçirilən Armiya 2020 Beynəlxalq Hərbi Texniki Forum çərçivəsində Ermənistan Müdafiə Nazirliyi Rusiyanın Birləşmiş Aviatikinti Korporasiyası ilə mövcud Su-25 təyyarələrinin Su-25 SM-3 səviyyəsində təkmilləşdirilməsində dair müqavilə imzalayıb. Bundan başqa 2019-2020-ci illərdə Ermənistan Rusiyadan 4 ədəd Su-30 SM təyyarəsi alıb.
Qəza və cəbhədəki itkilərə hesabladıqda Ermənistan hərbi hava qüvvələrinin silahlanmasında hazırda 2 ədəd Su-22 və 4 ədəd Su-30 SM döyüş təyyarələrinin qaldığı demək mümkündür. Fransa Prezidenti Emmanuel Macron müsəlmanların karikatura qalmaqalı ilə əlaqədar keçirdiyi işlər başa düşdüyünü bildirib. Bu barədə Rio Novosti agentliyi məlumat yayıb. Mən Məhəmməd Peyğəmbərin karikaturaların nəşri ilə əlaqədar müsəlmanların hisslərini başa düşürəm. Lakin onların yayılmasının arxasında hökumət durmayıb. Bu məsələ hökumətlə əlaqəsi olmayan azad və müstəqil mediyadan qaynaqlanır deyə Macron Əl-Cəzadir televiziyasına kanalına müsahibəsində deyib. Emmanuel Macron həmçinin əlavə edib ki, onun sözlərinin mənası təhrif olunur və o karikaturaların dərc edilməsinin tərəfdarı deyil. Türkiyənin İstanbul şəhərində İstanbul-Azərbaycan Mədəniyyət Evinin təşkilatçılığı ilə Qarabağ-Azərbaycan adlı aksiya keçirilib. Oxu24 xəbər verir ki, Katıköy İskələr Meydanında Mustafa Kemal Atatürk'ün heykeli önündən keçirilən aksiya zamanı Azərbaycan icması ilə yanaşı yerli cəmiyyətin nümayəndələri də iştirak edib. Tədbirdə çıxış edən Mədəniyyət Evinin rəhbəri Hikmət Elib və digərləri Azərbaycan ərazi bütövlüyü uğrunda apardığı ədalətli mübarizəsini dəstəklədiklərini bildirib. Ermənistan Azərbaycanın dinc əhalisinə qarşı törətdiyi terror aktlarını pisləyiblər. Aksiyada Qarabağ həqiqətlərindən bəhs edən Məzardaşı adlı kitab paylanılıb. Azərbaycan və Türkiyənin bayrağının dalğalandığı tədbirdə ya Qarabağ ya ölüm, şeiri və can Azərbaycan qardaş səninlə kimi şüarları səsləndirilib. Aksiyanın sonunda tədbirdə iştirakçıları Azərbaycanın yanında olduqlarını və erməni təcavüzünün erməni terrorunu kəskin qınadıqlarını bildirib, dünya birliyindən ədalətli mövqe nümayiş etdirməyi tələb edən bəyanat qəbul ediblər. Qarabağdakı erməni işğalçı kontingentinin qalıqlarının vəziyyəti pisləşdikcə, zinvorların kömək nanələri də bir o qədər yüksəlir. Ermənistan artıq qadınlar, uşaqlar, qocalar və kişilər və hətta məhkumları cəbhəyə göndərir. Lakin top yemi hələ də bəs eləmir. İrəvan artıq Azərbaycan ordusunun müzəffər ilərləyişini dayandırmaq gücündə deyil. Yeni Savaz xəbər verir ki, bu səbəbdən təkcə Qarabağ deyil, başqa bölgələrdəki separatçılar da kömək üçün diaspora müraciət etməyə davam edirlər. Üstəlik yalnız maliyyə yardımı deyil, ermənilərin bununla bağlı heç bir problemi yoxdur. Xeyr, onların döyüşçüləri və terrorçulara ehtiyacları var. Hazırda Qarabağda döyüşən Gürcistanın Samitski, Safaxetya bölgəsindən olan məşhur separatçı Vahan Saxalyan, Safaxetya ermənilərindən Qarabağa gəlmələrini və kömək etmələrini göz yaşlarına qapanaraq qayış edir. Facebook səhifəsində Saxalyan gələcək silahlılara diversiya hazırlığı üzrə intensiv kurs keçmələrini tövsiyə edib və hətta əlaqə qurmalı olduqları telefon nömrəsini də göstərib.